Mən istəyirəm ki, uşaqlar, harda iftarımızı açdığımızı, yəni vurğulayaq. Sumqayıtda, Billur dəniz kənarında yerləşən Billur istirahət mərkəzi. Doğrudan da çox gözəl qulluq elədilər. Qulluq eləyən qardaşlarımız da çox sağ olsunlar. Nə düzdür, təbii ki, qızlarımızı göstərmirik. Amma mən bütünlükdə bacı qardaşlarımıza, bizimlə bir yerdə böyüyən bacı qardaşlarımıza deyirik ki, oruclarınızı Allah qəbul eləsin. Namazlarınızı Allah qəbul eləsin. Və bizim birliyimiz kimi hər kəsə birlik arzulayıram, mehribançılıq arzulayıram. Allah sənin də qazancı bol eləsin. Sağ olun. Amin. Təşəkkür edirəm. Var olun. Allah qəbul eləsin. Və bizim birliyimiz kimi hər kəsə birlik arzulayıram, mehribançılıq arzulayıram. Allah sənin də qazancı bol eləsin. Sağ olun. Amin. Təşəkkür edirəm. Var olun. Qəbul eləsin.